burada salamlayıram. Dear media people, so I welcome you all today here. Bildiyiniz kimi bugün Cənub Qaz Dəhlizinin Məşvərət Şurasının 8-ci iclası keçirildi. As you may know, today we have held the 8th ministerial meeting of the Consultative Council of the Southern Gas Corridor. Bildiyiniz kimi Cənub Qaz Dəhlizinin Məşvərət Şurasının yaranması Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin təşəbbüsü və dəstəyi əsasında olmuşdur. And as you know, that it was indeed the support and initiative of the President of Azerbaijan, His Excellency Mr. İlham Əliyev, to establish the Consultative Council of the Southern Gas Corridor. Və bu Məşvərət Şurasında həmsədrliyi Azərbaycan və Avropa İttifaqı adından Avropa Komissiyası həyata keçirir. And the co-chairmanship in this Consultative Council is shared by the European Commission of the EU and Azerbaijan. Və bugün də biz həmin iclasda hər ikimiz xanım Simpsondan, Evrokomissar Simpsondan bir yerdə iştirak etdik və həmsədrlik elədik. And today we have jointly participated at this meeting, so with Madam Commissioner Simpson, the EU Commissioner, and myself. Məşvərət Şurasının bugünkü iclasında dövlət başçısı iştirak etdi. The head of state has participated at the Consultative Council meeting. Həmişəki kimi öz demək baxışlarını, tövsiyələrini və tapşırıqlarını verdi. As usual, so he has shared with us his views, recommendations and instructions. Və biz də bu vəzifələri nəzərə alaraq gələcəkdə Məşvərət Şurasının işinin davam etdirilməsi niyyətindəyik. And of course we're determined to continue these meetings of the Consultative Council in accordance with the task he has assigned to us. Bildiyiniz kimi Məşvərət Şurasının əsas vəzifəsi bu vaxta kimi Cənub Qaz Dəhlizi layihəsinin reallaşdırılması, oradakı məsələlərin koordinasiyası, mövcud olan məsələlərin və ümumiyyətlə hər hansı bir çətinliklərin müzakirəsi və həllinə yönəlmişdir. As you know that in so far, so the main game in holding these meetings of the Consultative Council was in fact linked to the realization of the Southern Gas Corridor, its coordination, as well as discussion and the resolution of any challenges that may occur in this pathway. Bugün artıq biz deyə bilərik ki, Məşvərət Şurası öz bu istiqamətdə olan missiyasını uğurla həyata keçiribdir. Today we can say that practically the Consultative Council has successfully accomplished this mission of his. Və Cənub Qaz Dəhlizi bugün böyük bir uğurla fəaliyyət göstərir. And the Southern Gas Corridor today is functioning as a big success. Biz bugün bu Məşvərət Şurası çərçivəsində 2 sessiyada işləmişik. Today we have worked within 2 sessions of the meeting of the Southern Gas Corridor Consultative Council. Birinci sessiya Cənub Qaz Dəhlizinin yeni bazarlara, o cümlədən Balkan ölkələrinin və bir sıra digər demək Cənub-Şərq Avropa ölkələrinə yönəlməsidir. And the topic of the first session was actually linked to tapping on the new energy markets as well as getting the access to other countries like the countries in the region of Balkans as well as the southern eastern European countries. Və beləliklə biz bugün Şərqi Cənubi Avropa ölkələrinin, o cümlədən Balkan ölkələrinin bu layihənin onların ərazilərinə genişləndirilməsi ilə bağlı bəyanatlarını, istəklərini eşitdik, gördük. Today, we have listened and we have seen, and the statements and intentions of the countries in the Balkan region as well as the southern eastern European countries concerning the expansion of the Southern Gas Corridor on their relevant territories. Və bu istiqamətdə öz fəaliyyətimizi növbəti dövr ərzində həyata keçirəcəyik. And we're planning to continue to follow up these activities within our mandate. Eyni zamanda biz ikinci sessiya çərçivəsində Azərbaycan üçün və Cənub Qaz Dəhlizinin digər iştirakçı ölkələr üçün, o cümlədən partnyorları üçün və ümumilikdə demək olar ki, bütün Avropa ölkələri üçün və Avropa Komissiyası üçün önəmli olan bir sıra məsələlər
məsələlərə demək bunu həsr elədik. And the second session, so we have dedicated to several important issues that are so specific for Azerbaijan, as well as for the countries that are related so to this route, as well as the countries of the Balkans and Southern Eastern Europe, as well as the countries that are members of the European Union, and in general, so the countries of the Europe. Bu enerji keçididir, bərpa olunan enerji mənbələri. This is about energy transition, about the renewable energy sources. Genişlənməsi eyni zamanda dekarbonizasiya məsələləridir ki, Expansion as well as the decarbonization issues. bugün Azərbaycan Respublikasının prezidenti bildirdiyi kimi Azərbaycan üçün də böyük əhəmiyyət kəsb etməkdədir. These are issues, as was stated today by Mr. President, so are the issues of importance also for Azerbaijan. Və məlum olduğu kimi Avropa Komissiyası və digər ölkələr üçün də bu prioritet məsələlərdir. As you know that, so, and it's known that these are the issues as priorities also for the European Commission. Ona görə Cənub Qaz Dəhlizi Məşvərət Şurasının çox uğurlu fəaliyyətini nəzərə alaraq və eyni zamanda çox məhsuldar beynəlxalq bir səviyyədə olan platformanın üstünlüklərini nəzərə alaraq biz artıq bu formatda təkcə demək Cənub Qaz Dəhlizi layihəsinin genişləndirilməsi deyil, eyni zamanda mən bayaq sadaladığım digər məsələlər də öz əksini tapır bu müzakirələrdə. Therefore, so with the view to this very successful and very productive format, as well as this platform that is being already established. So we are using so the meeting of the Consultative Council Southern Gas Corridor, not just to debate the expansion of the Southern Gas Corridor, but also to dedicate it to other issues that I have just mentioned. Və biz artıq bugün danışıqlar da apardıq, bu haqda düşündük. Dövlət başçısı da bu istiqamətdə müəyyən tapşırıqlar verdi ki, bizə ki biz demək Avropa İttifaqı ilə, Avropa Komissiyası ilə birlikdə qarşımızda duran bu məsələlərin həlli üçün müvafiq bir mexanizmlərdə işləyək, hazırlayaq ki, bizim üçün maraq kəsb edən məsələləri bundan sonra da birlikdə həyata keçirək. Təşəkkür edirəm. Today we have talks and we have been thinking a lot, and in just following up, so the instruction given by the head of state, so this is something that we are thinking jointly with the European Commission on creating this relevant mechanisms that will bring us, the ways, the avenues for resolution of all these issues. Thank you for your attention. İndi isə sözü istəyirəm xanım Simpsona ötürüm. And now I would like you to give the word to Madam Simpson, to ask her to share her views with us. Thank you, Minister. Sağ olun, Nazir. It is an honor to share with you the position of the European Commission and our perspective on today's meeting of the 8th Southern Gas Corridor Advisory Council. Bu baxımdan ümumiyyətlə Avropa Komissiyasının fikrini sizinlə bölüşmək, o cümlədən Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 8-ci toplantısında aparılmış işlə bağlı mülahizələrimizi sizə bildirməkdən məmnunam. I want first to thank President Aliyev İlk öncə mən Prezident Əliyevə təşəkkürümü bildirmək istəyirəm. and Energy Minister Shahbazov for their hospitality and for welcoming me so warmly here in Azerbaijan. İlk öncə həmçinin Nazir Şahbazova təşəkkürümü bildirmək istəyirəm ki, onlar bizə Azərbaycanda belə bir səmimi qonaqpərvərliyi nümayiş etdirdilər və bizi qəbul etdilər. This was my first trip to Baku. Bu mənim Bakıya ilk səfərim idi. And the ministerial meeting has been a good opportunity for me to have a series of bilateral meetings with our partners. Və bizim tərəfdaşlarımızla ciddi iki tərəfli görüşlərin aparılması üçün mən hesab edirəm ki, Bakıya etdiyim bu səfər yaxşı bir fürsət idi. We had a chance to discuss how we can intensify our cooperation in the energy sector. Biz həmçinin əməkdaşlığımızın daha hansı şəkildə intensivləşdirilməsi üçün bir şans əldə etdik. Our bilateral relations are strong and Azerbaijan is a strategic and reliable energy partner for the European Union. Bizim ikitərəfli münasibətlərimiz güclüdür və Azərbaycan məhz təchizat baxımından Avropa İttifaqının strateji və etibarlı tərəfdaşıdır. First, today's ministerial meeting was an opportunity to look back at how the Southern Gas Corridor infrastructure is working after 1 year of full-scale operation.
Bu dəfə keçirilən nazirlərin toplantısı həmçinin bizə elə bir fürsət yaratdı ki, bir il tam istismar müddətindən sonra biz öz aramızda müəyyən edək ki, Cənub qaz dəhlizi ümumiyyətlə necə istismar olunur, necə işləyir. And it was very good to see so many energy ministers from partner countries around the table as a testament to the importance of this project. Və bu layihənin əhəmiyyətinə dəlalət edən bir çox iştirakçılardan, o cümlədən digər ölkələrin energetika nazirlərindən və təmsilçilərindən belə bir xoş qiymətləndirmək, yaxşı fikirləri eşitməkdən çox şad oldum. I think everyone recognized that this infrastructure has a positive impact on the countries and regions it serves. Mən elə hesab edirəm ki, həm ölkələrə, həm bütövlükdə bölgəyə bu layihə nəticəsində ərsəyə gələn infrastrukturun çox böyük, güclü təsiri var. And that this project greatly contributes to reliable, competitive and affordable supply in southern East Europe. Və buna görə də Cənub-Şərqi Avropada mən hesab edirəm ki, ardı kəsilməyən, etibarlı və lazımi təchizata bu layihə öz töhfəsini verir. As a Commission, we share this assessment. The Southern Gas Corridor has a strategic importance for the European Union. Biz əslində elə bir bu qiymətləndirməni biz hamımız buna şərik çıxdıq ki, Cənub qaz dəhlizi layihəsinin demək Avropa İttifaqı üçün strateji əhəmiyyəti var. And the current context of rising energy prices and tight gas markets has further provided the background for these exchanges. Və əlbəttə ki, bu mübadilələrə gəldikdə biz bunu çox vacib hesab edirik. Bir halda ki, hal-hazırda məhz enerji bazarında çox böyük sıxıntı və qiymətlərin kəskin artımı müşahidə olunur. In this regard, this corridor has a relevance for enhancing security of supply in Europe. Buna görə də məhz Avropa istiqamətində edilən təchizatlar və təchizatların təhlükəsizliyi baxımından biz hesab edirik ki, bu layihə öz münasibliyi ilə seçilir. And this has brought into focus the question of whether, through this corridor, we can increase in the short-term gas supply to compensate from the shortfall from other pipelines. Və həmçinin digər boru kəmərlərindən yaranan hər hansı bir sıxıntılar, çatışmamazlıqlar, həcmlərdə çatışmamazlıqların aradan qaldırılması üçün biz hesab edirik ki, yaxın gələcəkdə bu boru kəmərinin imkanlarının daha da genişləndirilməsini həyata keçirə bilərik. I have discussed this also in my bilateral meetings, and I welcome that Azerbaijan is doing all it can to ramp up its Shah Deniz field as quickly as possible to boost gas supply. Mən bu məsələləri iki tərəfli danışıqlarımda müzakirə etdim və danışıqlar zamanı öz mövqeyimi aydın şəkildə bəyan etdim ki, Azərbaycan tərəfindən ki, mümkün qədər bu yaxın gələcəkdə Şah Dəniz yatağında hasilata gəldikdə bu hasilatın həcmi tədricən birmənalı şəkildə artırılsın. Beyond the short-term and current situation, the European Union is of course interested in enhancing our medium and long-term cooperation with Azerbaijan on energy supplies and energy transition. Və həm enerji təchizatına gəldikdə və yaxud isə təmiz enerjiyə keçid məsələlərində də qeyd etmək istəyirik ki, yaxın gələcəkdə, yəni bizim Avropa İttifaqının məhz Azərbaycanla olan münasibətlərində təmasında məhz bizim bu qısa müddətli perspektivli məsələlərimiz var. In this regard, we also discussed how to bring the Southern Gas Corridor to the next stage. Bu baxımdan biz həmçinin müzakirə etdik ki, necə edək ki, Cənub qaz dəhlizini növbəti mərhələsinə keçək. We discussed prospects for an extension of the infrastructure, in particular to Western Balkans. Və biz həmçinin müzakirə etdik ki, necə etməliyik ki, həmin boru kəmərlərinin mövcud olan infrastrukturunu daha da genişləndirək, xüsusən də Qərbi Balkan regionu istiqamətində. The European Commission recognizes the role that gas can play in a transitional phase in helping the countries of the Western Balkans moving away from coal and decarbonizing their energy systems. Və ona görə də öz enerji sistemlərində müvafiq dəyişikliklərin edilməsi, dekarbonlaşmaya doğru istiqamətində addımların atılmasına gəldikdə Avropa Komissiyası bugün hesab edir ki, bu istiqamətdə Qərbi Balkanlarda olan ölkələrdə müvafiq dəstək göstərilməlidir və bu işlər həyata keçirilməlidir. This is recognized in our Western Balkans investment plan. Bu həmçinin bizim Qərbi Balkanlarla olan investisiya planında da əks olunubdur. But of course, these countries themselves have to assess what are their future gas needs. Lakin onların gələcəklə bağlı olan tələbatlarına gəldikdə, əlbəttə ki, ölkələrin özləri də bu imkanları qiymətləndirməlidirlər. The choices in the coming months will clarify the outlook for new projects in the region. Yeni layihələrin həyata keçirilməsi təhlilinə gəldikdə, onların bu gələcək aylarda qəbul edəcək seçimlərindən çox şey asılı olacaq. In this context, there is a
market test being carried out, and we will know the results by July. Və əlbəttə ki, bu baxımdan hal-hazırda bazarda, enerji bazarında müvafiq araşdırmalar aparılır və təhlükəsiz təchizatın təmin edilməsinin nəticələrini biz bu ilin iyulunda məhz onu görəcəyik. And today, under the second session, we discussed the energy transition and possible pathways from fossil fuels and methane reduction measures to a climate-neutral economy. Və həmçinin bugün demək ikinci sessiyaya gəldikdə, ikinci sessiya çərçivəsində biz ənənəvi enerji mənbələrindən tədricən uzaqlaşmaq, metan emissiyalarının və havaya atılmalarının azaldılmasına daha çox məhz demək yaşıl enerjiyə keçid etməkdir. Azerbaijan has a significant renewables potential, including offshore wind, and I was very happy to discuss cooperation in clean energy projects with the Minister in our bilateral meeting. Mən cənab nazirlə keçirdiyim iki tərəfli danışıqlar əsnasında təmiz enerji layihələrini müzakirə etməkdən çox məmnun oldum. Çünki bilirik ki, Azərbaycan da əslində məhz bərpa olunan enerji imkanları, xüsusən də məhz dənizdə bu olan imkanlarla zəngin olan bir dövlətdir. I also highlighted the importance to cut methane emissions, and I welcome Azerbaijan's openness to consider possible methane reduction pathways. Və buna görə də və həmçinin mən metan demək atılmalarının həcminin azaldılması üzərində də söhbətlər apardım və biz Azərbaycanın bu baxımdan məhz götürdüyü öhdəliyi alqışlayırıq. I can say that I have noted a real commitment here. Və mən tam şəkildə öz tərəfimdən deyə bilərəm ki, bu apardığım söhbətlər mən çox razı qaldım. So I am very much looking forward to continue our cooperation with Azerbaijan on energy supplies, energy transition, and exploring its renewables potential. Enerji təchizatı və enerji keçidi və o cümlədən öz bərpa olunan enerji potensialının müzakirəsini mən bundan sonra da Azərbaycanla danışıqlar zamanı səmimiyyətlə arzulayıram ki, bu məsələləri daha da nəzərdən keçirək. It was an honor to participate in today's event. Bugünkü tədbirdə iştirak etməkdən şərəf hissi duydum. And we are open for future cooperation. Və biz gələcək əməkdaşlıq üçün açıq olaraq qalırıq. Thank you. Sağ olun. Now we're going to the questions. Suallarınız varsa buyurun. Buyurun, gəl. Real TV, bizim barədə İlham Şaban. Real TV, so our barrel, so İlham Şaban. Sual xanım Simpson'adır. My question is for Madam Simpson. Bugünkü görüşün nəticəsi olaraq artıq fikir formalaşır. Avropa Azərbaycandan nə qədər, hansı həcmdə qaz istəyir? As a result of this meeting, so is it already determined? Is it already clarified that what quantities of natural gas today Europe wants from Azerbaijan? Və Cənub qaz dəhlizinin mərhələli şəkildə genişləndirilməsini biz hansı zamanda görə bilərik? And in what time we can see stage by stage expansion of southern gas corridor? Well, this is clear that pipeline connection with Azerbaijan has helped Europe to diversify our supply routes. It has been very important in the perspective of security of supply. Bilirsiniz, təchizatların təhlükəsizlik perspektivindən əgər bu məsələyə yanaşsaq, Avropa İttifaqını Azərbaycanla bağlayan həmin bu boru kəməri əlbəttə ki, məhz təchizat marşrutlarının Avropa üçün şaxələndirilməsinə imkan yaradır. So that has a positive and big impact to the countries that it serves. It is giving us reliable and secure supply. Bu baxımdan ümumiyyətlə təhlükəsiz təchizatın təmin edilməsində ümumiyyətlə Avropaya və marşrut boyunca yerləşən həmin dövlətlərə onun bir mənalı olaraq müsbət təsiri var. We do expect that soon it will be ramped up for the current capacity 10 BCM. Və təbii ki, biz ümid edirik ki, biz gözləyirik ki, onun belə imkanları yaxın vaxtlarda artırılacaq və gəlib 10 milyard kubmetrə, Avropadan söhbət gedir, 10 milyard kubmetrə artırılacaq. And right now we are studying the expectations of the market. Biz hal-hazırda bazarın gözləntilərini də öyrənirik. And based on the results of this study, həmin o tədqiqatın nəticələrinə əsaslanaraq we can plan the extension. Biz həmin o genişlənməni planlaşdıra bilərik.
Buyurun. My name is Zulfikar Bloomberg. Bloomberg. Did you ask Azerbaijan for any emergency supplies of gas from Azerbaijan in case tension escalate in Ukraine? And if you did, what was the answer? Did Azerbaijan commit to sending some extra amount of gas to Europe other than already supplied? Mən Bloomberg-i təmsil edirəm burada. Sualım ondan ibarətdir ki, əgər Ukrayna ilə bağlı olan hər hansı hadisələr cərəyan etsə və eskalasiya baş versə, siz bununla əlaqədar Azərbaycandan, yəni ki, belə növbədən kənar əlavə məhz o, həmin qazın həcmlərinin çatdırılması məsələsində müzakirə etdinizmi? Indeed, we have reached out to our partners to ask their assessment if the current pipeline connections are available for short-term ramp-ups. We didn't discuss... Əslində biz də həmçinin tərəfdaşlarımızla o məsələni müzakirə etdik ki, mövcud olan bu boru kəməri bağlantısı var. Yəni, bunun ümumiyyətlə oradan buraxma qabiliyyətinin, yəni çatdırılan təchizatın həcminin artırılması mümkündürmü? We didn't discuss concrete volumes. Biz konkret həcmləri müzakirə etməmişik. We are mapping the routes that deliver gas pipeline volumes to Europe. Biz ümumiyyətlə Avropa istiqamətində boru kəmərləri ilə çatdırılacaq həmin bu qazın yəni müxtəlif marşrutlarını tərtib etmək üzrəyik. And it is already said, but DAP will achieve its full volume by the beginning of this summer. Yəni artıq qeyd edildi ki, bu yayın başlanğıcına TAP ki var, boru kəməri o artıq özünün tam demək qabiliyyətinə çatdıracaq, tam həcminə gəlib çatdırılacaq. That completes our press conference, dear ladies and gentlemen. Bununla bitiririk bizim mətbuat konfransımızı. Yenə suallarınız var? Mr. Minister, Madam Simpson, they have more questions. What do you think? Questions? Because this completes, yeah, because we have. Üzr istəyirik. Bəli, tədbirlərimiz var. Silsilə tədbirlərimiz var, ona görə. Çox sağ olun. Thank you so much. Thank you so much. Çox sağ olun. Növbəti tədbirlər olduğu üçün. Çox sağ olun.